Ölkəmizdə şəhid ailələrinin və qazilərin sosial müdafiəsinin təmin edilməsi, onların problemlərinin həlli dövlət siyasətinin mühüm tərkib hissəsini təşkil edir. Prezident İlham Əliyevin və birinci vitse-prezident Mehriban Əliyevanın müvafiq göstərişlərinə əsasən, Sumqayıt şəhərində də bu kateqoriyadan olan insanlar diqqət və qayğı ilə əhatə olunub. Şəhər icra hakimiyyəti tərəfindən Vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailələri və qazilərlə bağlı qərargah fəaliyyət göstərir. Sumqayıt şəhər icra hakimiyyətinin əməkdaşları mütəmadi olaraq şəhidlərimizin ailələrini və qaziləri ziyarət edir, qayğıları ilə maraqlanır. Şəhər icra hakimiyyətinin və Sumqayıt bələdiyyəsinin nümayəndələri Qazi Cahangir Əliyevi ziyarət edib. Onun problemləri ilə maraqlanıblar. Bildirək ki, Azərbaycan son 30 ildə olduğu kimi, Vətən müharibəsindən sonra da Azərbaycanın müstəqilliyi uğrunda canını fəda etmiş şəhidlərimizin ailələrinə və müharibə iştirakçısı olmuş şəxslərə diqqət və qayğı ölkəmizdə yüksək səviyyədədir. Prezident İlham Əliyevin və birinci vitse-prezident Mehriban Əliyevanın müvafiq göstərişlərinə əsasən dövlət qurumları bu kateqoriyadan olan insanların problemləri ilə xınan maraqlanır. Problemlərinin aradan qaldırılması üçün mütəmadi olaraq tədbirlər həyata keçirilir. Rəhmiyy Hüseynova, Şəmsstan Fikrətli, Elbrus İsmayilov Dünya TV